بسم الله الرحمن الرحيم. Ve bunları ayrıntılı veriyor bu mescitlerine. İnsanlığa zarar veren mescitlerin Kur'ansal ayrıntılarını incelediğinizde değerli arkadaşlarım, karşınıza bugünkü Türkiye çıkıyor ve Diyanet çıkıyor. Bu Diyanet maun namazları kıldırmak için 6 katrilyon parayı bizim bütçemizden alıp maaş olarak dağıtıyor. Namazı maaş alarak kıldıran bir adamın arkasında kılınan namaz geçerli midir? Ben İslam alimiyim diyenlere soruyorum buradan bunu. Buna fetva veren bir tek mezhep var mıdır? Bir tek müçtehit var mıdır? Maaş alarak namaz kıldıran bir adam. Peygamberin hayatında var mı bu? Bu namazların hiçbiri geçerli değil. Boşuna yatıp kalkıyorlar. Bismillahirrahmanirrahim. Kardeşler sual verir ki, məsciddə imamlıq edən adamın dövlətdən maaş alması caizdirmi? Demək, məsciddə imamlıq etmək şərəfli əməllərdəndir. Və bu vəzifəni yerinə yetirən imam böyük savab qazanır. Adamın məsciddə imamlıq etdiyinə görə maaş alması məsələsinə gəlincə, əksər İslam alimlərinin rəyinə əsasən, məscid imamının beytul maldan, yəni dövlət büdcəsindən maaş alması caizdir. Bu xüsusda rəvayət edilmiş hədistə Peyğəmbər sallallahu əleyhi və səlləm belə buyurmuşdur. Qarşılığında zəhmət haqqı aldığınız işlərin ən haqlı olanı Allahın kitabıdır. Bu hədisi İmam Buxari rəvayət etmişdir. Həmçinin İmam Buxarinin rəvayət etdiyi başqa bir hədistə xəbər verilir ki, bir qəbilə başçısını əqrəb sancmış və sahabilərdən biri ona zəhmət haqqı müqabilində rüqiyə oxuyacağını demiş, sonra da Əl-Fatihə surəsini oxumuşdur. Nəhayət, qəbilə başçısı şəfa tapdıqdan sonra zəhmət haqqı olaraq sahabələrə bir neçə qoyun vermişdir. Peyğəmbər sallallahu aleyhi və sələm bu hadisədən xəbər tutduqda belə buyurmuşdur. Siz düz etmişsiniz. Qoyunları bölüşdürün və özünüzlə yanaşı mənim üçün də bir pay ayıran. Bu hədislər dəlildir ki, insanlara Quran öyrədən, ha belə onlara imamlıq edib Quran oxuyan adama əziyyətinin müqabilində zəhmət haqqı vermək caizdir. Allahdan qorxan heç bir imam pula görə namaz qılmaz və heç bir imam deməz ki, mənə filan qədər pul verməsəz, imamlıq etməyəcəm. Əlbəttə ki, müəyyən bir namazı müəyyən muzd müqabilində qılmaq namazı batil edir. Lakin, əgər cəmaata namaz qıldıran adam zəhmətinin müqabilində heç nə istəmədiyi halda beytül maldan ona yardım edilərsə, bu, Allahın ona bəxş etdiyi ruzu sayılar. İmam Əhməd rahiməhullahın Musnad əsərində rəvayət edilmiş hədistə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Hər kim özü tələb etmədən müsəlman qardaşı ona maddi yardım edərsə, qoy bu yardımı ondan qəbul etsin. Çünki bu, Allahın ona verdiyi ruzudur. Bu deyilənlərə onu da əlavə edə bilərik ki, İslam tarixini bilən hər kəsə məlumdur ki, Peyğəmbər sallallahu aleyhi və sələmin vəfatından sonra Əbu Bakr Əs-Siddiq radiyallahu anh cəmaat üçün imam və xəlifə seçildikdə müsəlmanların şurası onun üçün maaş təyin etmişdi. Hətta bir müddət sonra bu maaşın ona və onun ailəsinə kifayət etmədiyini gördükdə onun maaşını artırmışlar. Xülasə budur ki,
İmamlıq edən kimsənin etdiyi əmələ görə muzd alması bir şeydir. Vəzifəsini yerinə yetirdiyinə görə dövlətin ona maaş ayırması, dolayısıyla yardım etməsi başqa şeydir. Bu iki məsələni bir-birinə qarışdırmaq olmaz. Birincisi, yəni pula görə ibadət edən kimsənin ibadəti batil olur. İkincisinə isə İslam şəriəti icazə verir. Biləsiniz, dövlətin imamlar, müəzzinlər, Quran və hədis öyrədən xocalar və başqa bu kimi dini yayan dəvətçilər üçün təyin etdiyi maaşlar ibadətin əvəzinə verilən muzd yox, müsəlmanların rifahını yaxşılaşdırmaq üçün verilən yardım sayılır. Dövlət belə edir ki, İslam dinini təbliğ edən dindarlar öz dəyərli vaxtlarını yalnız dini təbliğ etməyə sərf etsinlər. Allahdan istəyimiz budur ki, haqqı haqq olaraq bizə göstərsin və bizi haqq yola yönətsin, ha belə batili batil olaraq bizə göstərsin və bizi ondan uzaq eləsin. Subhanək Allahumma və bihəmdik, əşhədu ən lə iləhə illə ənd, əstəğfiruka və ətubu iləyik.